Salam kanal için Efrin de ben Lamiya Çerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ülkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Müdafiə Nazirliyinin təsdiq etdiyi 2020-ci ilin döyüş hazırlığı planı uyğun olaraq hərbi hava qüvvələrinin gecə və məhdud görmə şəraitində təlim uçuşları keçirilib. Senariya əsasən Su-25 və MiG-29 tipli təyyarələr havaya qalxma və yerə enmə, şərti hava və yer hədəflərinin məhv edilməsi, kiçik və orta hündürlüklərdə çətin pilotaj və döyüş manevrləri üzrə tapşırıqları icra ediblər. Təlimlər zamanı pilotlar həmçinin şərti düşmənin yerüstü hədəflərinin koordinatorlarını təyin etməklə hava kəşfiyyatı da keçiriblər. Təlimlərdə qarşıya qoyulan tapşırıqlar müvəffəqiyyətlə yerinə yetirilib. Bugün tələbə qəbulu üzrə Dövlət Komissiyasının sabiq sədri, görkəmli ictimai-siyasi xadim Vurğun Əyyubovun ölümündən bir il ötür. Yaxınlarının sözlərinə görə koronavirus pandemiyası səbəbindən Vurğun Əyyubovun yas mərasimi ənənəvi qaydada keçirilməyəcək. Yaxınları və ailə üzvləri Hövsan qəsəbəsindəki Dədə Qorqud qəbirstanlığında Vurğun Əyyubovun məzarını ziyarət edəcək. Vurğun Əyyubov 1957-ci ildə Tovuz rayonunun aşağı Quşçükə kəndində anadan olub. 1992-93-cü illərdə tələbə qəbulu üzrə dövlət komissiyasına rəhbərlik edib. 15 noyabr 1992-ci ildə ilk dəfə test üsulu ilə rüşvətsiz tələbə qəbulunun keçirilməsini təmin edib. Bu islahatı 100% ədalətli təşkil etməklə Vurğun Əyyub AXÇP müsavat hökumətinin ən böyük tarixi uğurlarından birini gerçəkləşdirib. Dövlət İmtahan Mərkəzi Ali Təhsil Müəssisələrinə qəbul nəticələrini açıqlayıb. Bu barədə Dövlət İmtahan Mərkəzi Facebook səhifəsində məlumat yayıb. Ali Təhsil Müəssisələrinə qəbul imtahanında iştirak edən 66.464 nəfərdən 42.731 nəfəri tələbə adını qazanıb. Tələbələrdən 20.799 nəfəri dövlət sifarişi əsasında, 21.932 nəfər isə ödənişli əsaslarla təhsil almaq hüququ əldə edib. Qəbul nəticələrinə əsasən, ümumilikdə 1-ci ixtisas qrupu üzrə 13.090, 2-ci ixtisas qrupu üzrə 10.641, 3-cü ixtisas qrupu üzrə 11.945, 4-cü ixtisas qrupu üzrə 3506, 5-ci ixtisas qrupu üzrə isə 3549 nəfər ali təhsil müəssisəsinə qəbul olunub. Dövlət İmtahan Mərkəzinin verdiyi məlumata görə abituriyentlər müsabiqənin nəticələri haqqında məlumatı Dövlət İmtahan Mərkəzinin internet saytından və ya mobil operatorlar vasitəsilə iş nömrəsini və ya elektron ixtisas seçimi ərizəsindəki 7 rəqəmli kodu 7727 nömrəsinə göndərməklə öyrənə bilərlər. Tələb adını qazanmış şəxslər bu ilin sentyabrın 25-dən oktyabrın 7-sinə dək sənədlərini daxil olduqları təhsil müəssisələrinə təqdim edərək qeydiyyatdan keçməlidirlər. Yaxın zamanlarda Azərbaycanda şadlıq sarayları, mərasim zalları və məscidlərin fəaliyyəti yenidən bərpa olunacaq. Bununla bağlı yerli icra hakimiyyəti orqanlarına göstəriş verilib. Belə ki, icra hakimiyyətləri öz rayonları ərazisində yerləşən şadlıq evləri, məscidlər və mərasim zallarına nümayəndələrini göndəriblər. Nümayəndələr adı çəkilən məkanlara baş çəkərək həmin yerlərin kvadrat metri, nə qədər insan tutumuna malik olması və havalandırma sisteminin mövcud olması ilə yerində tanış olublar. Operativ qərargahın növbəti yumuşaldılma barədə qərarından sonra hər üç sahə üzrə qadağalar nisbətən aradan götürüləcək. Toyların əvvəlki kimi 500 min nəfərin iştirakı ilə deyil, məhdud sayda qonaqların iştirakı ilə keçirilməsinə icazə verilə bilər. Şadlıq saraylarında aparılan yoxlamalar zamanı da məkanlara nə qədər insanın daxil olma potensialı müəyyənləşdirilib.
Karantin şərtləri çərçivəsində masalar arasında 6 nəfərdən çox insanın əyləşməsi qadağan oluna bilər. Bundan əlavə toya gələn insanların və Şadlıq Sarayı personalının da maskadan istifadə etməsi ilə bağlı məcburiyyət tətbiq oluna bilər. Həmçinin zallarda oturacaqların ara məsafəsi eyni masa arxasında 1 metrdən, masalar arası məsafə isə 2 metrdən az olmamalıdır. Məscidlərlə bağlı siyahının hazırlanması da ibadət ocağına nə qədər insanın buraxılmasının yoluxma riski yaratmaması ilə əlaqədardır. İbadət ocağında cümə və cəmaat namazlarının qılınması ilə bağlı qadağa qüvvədə qalsa da, fərdi şəkildə insanların ara məsafəsini gözləmək və maskadan istifadə etməklə namazlarını qılmasına icazə veriləcəyi deyilir. Mərasim zalları ilə bağlı da say məhdudiyyətinin tətbiq ediləcəyi gözlənilir. Cəm şəklində insanların mərasim evlərinə daxil olmasına icazə verilməyəcək, lakin ara məsafəsi gözlənilməklə və maskadan istifadə etməklə məhdud sayda insanın baş sağlığı verməsi üçün həmin məkanlara daxil olmasına icazə veriləcək. Prezident İlham Əliyev avtomobil yollarının təmiri və tikintisi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi yeni avtomobil yolunun 16-cı kilometrliyindən 30-cu kilometrliyinədək olan 14 kilometr hissədə təmir bərpa işlərinin və Ağ Şəhər layihəsi çərçivəsində avtomobil yollarının tikintisi işlərinin davam etdirilməsi məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə müvafiq olaraq 8 milyon manat və 4,5 milyon manat pul ayrılıb. Sentyabrın 24-də Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov Gürcüstana rəsmi səfəri çərçivəsində Gürcüstan Xarici İşlər Naziri David Zalkalyani ilə görüşüb. Tərəflər iki tərəfli gündəlikdə duran bir çox sahələrdə, o cümlədən siyasi, iqtisadi, ticarət, enerji, nəqliyyat, turizm, humanitar və digər sahələrdə əməkdaşlıq münasibətlərinə dair ətraflı fikir mübadiləsi aparıblar. Enerji və nəqliyyat sahəsində əməkdaşlıq məsələlərindən bəhs edilərək Cənubi qaz dəhlizinin tam istifadəyə verilməsi və genişləndirilməsinin perspektivləri Bakı-Tbilisi-Ceyhan, Bakı-Supsa neft kəmərləri, Bakı-Tbilisi-Ərzurum qaz kəməri, habelə Bakı-Tbilisi-Qars dəmir yolunun iki ölkə ilə yanaşı geniş bölgənin sosial-iqtisadi inkişafına töhfə verdiyini vurğulayıblar. Həmçinin iqtisadi və ticarət sahəsində əlaqələrin daha da inkişaf etdirilməsi üçün böyük potensialın olduğu və bundan tam istifadə edilməsinin əhəmiyyəti qeyd edilib. Nazir Ceyhun Bayramov həll olunmamış münaqişələrin bölgənin təhlükəsizliyinə ciddi təhdid olduğunu da qeyd edib və Azərbaycan-Ermənistan sərhədində Ermənistan silahlı qüvvələrinin törətdiyi son hərbi təxribatları ilə bağlı həmkarına məlumat verib. Münaqişənin Azərbaycanın beynəlxalq tanınmış sərhədləri çərçivəsində ərazi bütövlüyü əsasında həllinin vacibliyi vurğulanıb. Türkiyədə qətlə yetirilən azərbaycanlı qanuni oğru Lutuqulinin qardaşı 2013-cü ildə kriminal iyerarxiyanın ali tituluna layiq görülən və hazırda Lutuqulinin klanına liderlik edən Namiq Səlifovun yaxın günlərdə rəqiblərinə qarşı hücuma keçəcəyi deyilib. O, artıq bu istiqamətdə ilk adımını da atıb. Namiq Bakinski, Lutuquli və onun klanının əsas rəqiblərindən olan başqa bir azərbaycanlı qanuni oğru Əli Heydərovu, yəni Albert Rıjı'yı qanuni oğru titulundan məhrum edib. Rus ikivləri Namiq Bakinski və rəhbərlik etdiyi qruplaşmaya daxil olan qanuni oğruların imzaladığı proqonun fotosunu yayıb. Proqonda deyilir ki, Moskvada yaşayan Albert Rıjı özünü qanuni oğru kimi təqdim etsə də, əslində Federal Təhlükəsizlik Xidmətinin adamıdır. Bu baxımdan məhkumlara onu qanuni oğru kimi qəbul etməmək tapşırılıb. Namiq Bakinskinin hücuma Albert Rıjı'dan başlaması təsadüfü deyil. Adı çəkilən şəxslər hələ 2014-cü ildə üzrə gəlmişlər.
Həmin ilin martında Sankt-Peterburq polisi Əli Heydərova qarşı düzənlənən sui-qəsdin qarşısını almışdı. Həmin vaxt iddia edilirdi ki, sui-qəsdin icraçısı İlham Hacıyev Nadir Səlifova yaxın şəxsdir. O zaman Türkiyənin Ədirnə şəhərində Namiq Bakinski və Lutu Quliyə yaxın digər kriminal avtoritetlərlə Albert Rıjı arasında silahlı toqquşma baş vermişdi. Bu toqquşmada Əli Heydərovun mühafizəçisi ölmüş, özü isə canını qurtara bilmişdi. Həmin vaxt məlumat yayıldı ki, Namiq Bakinski və Lotu Qulinin digər tərəfdarları Albert Rıjı qanuni oğru titulundan məhrum ediblər. Bir ay sonra isə Əli Heydərov Sankt-Peterburq polisi tərəfindən soyğunçuluq, dələduzluq, qanunsuz sərhədli keçmə ittihamları ilə həbs edildi. Əli Heydərov bu ittihamlarla 7 il azadlıqdan məhrum olundu. Cəzasını çəkmək üçün ciddi rejimli həbsxanaya göndərildi. 2017-ci ildə isə Lotu Quliyə qarşı olan Sankt-Peterburq qanuni oğruları onun titulunu geri qaytardılar. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.